Vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Önceden kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Salam hörmətli media nümayəndələri. Mən Tovuz rayonunun Məşədlər kənd sakini, hazırda pensiyaçı Tovuz Dövlət Sosial İqtisad Kollecinin sabiq şöbə müdiri İbrahimov Akif Əlioğlu yenidən mətbuat nümayəndələrinə müraciət edirəm. Müraciətim Tovuz Dövlət Sosial İqtisad Kollecinin rəhbərliyinin qanunsuzluqları haqqındadır. Aqronomluq fakültəsinin 3-cü kurs tələbəsi Quliyev Şəhriyarın anası Şəmkir rayon sakini Xatirə xanım qızım Əsmər xanıma telefon etdi. Telefonla mən danışası oldum. Xatirə xanım mənə bildirdi ki, mən Quliyev Şəhriyarın anasıyam. Kollecin direktoru Hicran müəllimə bizim başımıza oyun açır. Aramızda olan söhbəti boynundan atır. Mən Hicran xanıma dedim ki, nəzərinizə çatdırmaq istəyirəm ki, sizin dediyiniz kimi şöbə müdirinə 600 manat, sizə 900 manat pul vermişəm. Bundan başqa sizə əlavə olaraq 320 manat dəyərində zinət əşyası olan qızıl üzük və 140 manat dəyərində ətir və şokolad bağlamasını sizin dediyiniz kimi direktor müavini Lamiyə müəlliməyə vermişəm. Təəssüflər olsun ki, bu günlər siz bütün bunları danırsınız. Mən də bu məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin 102 çağrı mərkəzinə müraciət etdim. Bundan ehtiyatlanan Hicran Əyubova rüşvətxor və qanunsuz əməlləri ifşa olunmasın deyə mənə zəng çalaraq oğlum Quliyev Şəhriyarın diplomunu verəcəyini bildirdi və şikayətimi geri götürməyimi istədi. Hörmətli aidiyyəti qurumlar və media nümayəndələri, indi siz deyil, Hicran Əyubovanın bu və digər əməlləri ciddi qanun pozuntusu deyilmi? Bütün bu hallar bir daha sübut edir ki, Hicran Əyubova təhsil ocağını bazar qaydaları ilə idarə edir. Burada mənəm Bağdadda kör xəlifə deyərək öz ampulasındadır. Hörmətli media nümayəndələri, Şəmkir rayonu sakini Quliyev Şəhriyarın anası Xatirə xanım bu faktları ifşa edən səs yazıları sübut olaraq məndədir. Səs yazılarını sizə göndərirəm və xahiş edirəm ki, işıqlandırasınız. Onu çıxartdıracağam o sübut üçün. Lamiyə də deyir, mən o hədiyyəni qəbul eləmişəm, eləməmişəm o da. Dedim, yaxşı, hədiyyəni qəbul eləməyib də, heç nə götürməyibsə də, bəs nəyə görə qayıb ola imtahanlardan buraxıbdı, imtahandan keçibdi. İmtahandan kəsiri yoxdur, hamısından keçibdi. Mənə bayaq özünə zəng çaldım, dedim, mənim oğlumun diplomunu kirmitcə ver. Dedi ki, gəlsin, gəlməyən dərslərdə otursun, verəcəm. Zəng çaldım. Dedim ki, belə-belə, müəllimə alıb rüşvət. Qayıbı ola imtahandan buraxıb, indi də diplomu vermir. Bakıya dəvət elədilər. Yazmalarını da aparacağım, Bakıya aparacağım, səs yazmalarını çıxartdırıb. Aparacağım Bakıya. Canlı sürətdə. Deyəcəm, dəvət eləyiblər Təhsil Nazirliyinə. Dedilər, 1-dən 5-ə kimi. 18-dən sonra gedəcəm. Canlı deyəcəm, deyəcəm, əgər mənim uşağım yararsız uşaq isə da, 3-cü kursa kimi niyə qayıb olan imtahanlardan keçirdir?